Vətəndaş Səməd İskəndərov Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi qarşısında etiraz aksiyası keçirib. Onun sözlərinə görə 1 il 6 aydır ki, həyat yoldaşının, 1 il 4 aydır ki, özünün əlillik müavinəti kəsilib. Səməd İskəndərov bununla bağlı dəfələrlə aidiyyatı qurumlara müraciət etsə də, müraciətlərinin nəticəsiz qaldığını və şəxsinin buna görə intihara cəhd etdiyini bildirir. Təfərrüatlar video reportajda. İskəndərov Səməd Sədoğlu. 10 ildir mən pensiyalıyam, 8 ildir yoldaşım alır. 1 il 6 aydır yoldaşımın pensiyasını kəsiblər. 1 il 4 ayda mənim pensiyamı kəsiblər. Elə bir qurum yoxdur, ora mən müraciət eləməyəm. 50 dəfə bu nazirlikdə olmuşam. Bu həmin bu adı marit bilmirəm nədir. Məni göndərir əllərin bərpa mərkəzinə. Burada pensiyaya bağlı işə baxılmır. Kamera varsa baxa bilərsiniz ora. Hətta mən o yerə çatmaq, burada bir dəfə də intihara cəhd eləmişəm, kamerada da var. Benzinə, özümə intihara cəhd eləmişəm, yenə də baxmıyorlar. Ombudsmana müraciət eləmişəm, məktub gəlir ki, göndərmişik Əmək və Əhalinin Sosial Nazirinə. Cavab gəlmir, baxmırlar. Milli Məclisə göndərmişəm, deyirlər ki, göndərmişik Əmək və Əhalinin Sosial Nazirinə, sizin işə baxır, sizə cavab verir. Bir cavab gəlməyibdir. Prezident aparatında olmuşam, Natiq müəllimin qəbulunda. Mənə deyiblər ki, sizə çağıracaqlar, bu bir ay iş müddətində, bu ikinci ayda çağırmırlar. Mən xahiş edirəm, mənə köməkliyə eləyəsiniz. Mən burada bu pensiya işinə baxan bir adamla, mən sənədlərimə baxsınlar, əgər 50 düşürsə, 50-mi təyin eləsinlər. Yox, sağdayımsa, ləğv eləsinlər. Sağlamamsa, sağlamlıq haqqında mənə bir kağız versinlər. Heç birisini eləyəm. Sabahir rayonundan. Sabahir. Hə, mənim icazə versən, açıb göstərərəm qarnımı, mən onları göstərəm. Onları da göstərəm. Hə, probleminizlə bağlı neçənci dəfədir artıq bura gəlirsiniz? Bir 30-40 dəfə, əgər kamera varsa, çəkimsə bura gəlmişəm. Bir cavab verirlər içəridə. Deyir, bizlik deyər, burada o işə baxan yoxdur. Kim deyir onu? Bir de bu ağbaş kişi, bu Marif var burada. Marif Şərbət olsun. Hə, bilmirəm kim deyir, deyir ki, burada o işə baxan yoxdur. O işə 50-yi də deyir, əllərin bərpa mərkəzi təyin edir, kəsməyə doğru, ged orada, orada da baxan yoxdur. İndi sizdən neçənci qrupuydu? İkinci qrupuydum, yoxlamadan araşdırdım, məni üçüncü qrup eləyiblər. Üçüncü qrupdan da ləğv eləyiblər. Yoldaşım ikinci qrupdur. Onu da ləğv eləyiblər? Yox, pensiyasını dayandırır, o ikinci qrupunu saxlayıblar. Mənim üçün ləğv eləyiblər. Xəstəliyiniz nə? Sən qoy bir dənə söz. 50 dəfə keçmişəm, mən aparsam Şamşahın yanına. Şamşah yox, bir də lazımı şəxslərə deyəcəm, qəbul edəcəksiniz. Yox, bu mənim bir söz deyil. Yox, burada bir normal şuur ağlı yerində olan bir adam var, yoxdur, mən onu deyəm. İstəyirəm, hamı qanunvericiliyə uyğun baxılacaq. Baxırsan, 50 dəfə niyə baxmırsın? Məsulə baxılsın. Bu çəkiluşu olmamışsan, niyə aparmırdın? Həmişə gəlmişsən, içəri. Babıza nə qarmışsın, nə çağırmışsın? Bir dəqiqə var, biz mübahisə eləməyik burada, bir-birimizə dəyməyəm. Keçək içəri. Gəlsən, vur məni. Ay, məllim. Hə, əllə danışma da. Məllim. Hə. Əzizliyim, əlisədir. Hə. Həşələn, bir-birimizə o formada danışma. Hə. Siz özünüz agresivsiniz. Bu yolla da 50 təyinatı alma olmuş. Keçək içəri, məsulə baxdıram. Oldu? Yox, niyə çəkilişdən sonra mən 50 dəfə burada olmuşam. Keçək içəri, araşdıraq. Mən bilmirəm, sən kimi yanına aparasın. Mən o uşağın yanına, o yenə də dəyəcək. Rəhbər şəxslərindən görüşdürəcəm sizi. Xaç edəm ki... Yox, sən mən sözümə qulaq as. Sözlə qulaq asıram da, deyirəm ki, keçək içəri bu xanımlar... Yox, bu yoldaşlar da mənə tanıyırlar. Mən onlar tanıyırlar. Sahil Babayev deyir ki, 550 milyon büdcəyə pul qoymuşam. Sən qulaq as da, bu 550 milyonu hardan alıb qoymuşam ora? Bu 50-lərin pensiyasını kəsib, bu qazilərin... 50 təyinatı ilə bağlı gəlibsən, siyasi məsələ ilə danışmağa gəlib. Siyasi dəyərə, Xoş edəm, keçək içəri araşdıraq, 50 ilə bağlı. Sahil Babayev düzdür, o ifadəni işlədir. Buyur, keçək içəri araşdıraq. Bu, sizə kimi? Öz aidiyyəti olan məsələlər. Əmən 50 deyiləm. Keçək içəri baxdırım. Bu, səsinə də, bu, burada bu gəlib orqanizmi bitəcək yerinə. İki dəfə bu kəsilib atıb çürür bu bədən. Bunun pensiyanı kəsirlər. Mən bununla yaşayıram. Qulaq asın, mən bununla yaşayıram. Nədən ol sonra oldu, ay oldu. Əməliyyatdan sonra. Mən asma xəstəliyəm. Mən bununla yaşayıram. Mən bu istilə gəzə bilmirəm. Mən yerim kölgədir.
Bu lazımdır bu ama. Gede içeri araştırdı. İndi bir. Ay o kimden araştırdı o çar mı? Gede içeri. Sen köpeğiyle. Gel. Gel. İndi ne gel hele ben indi diye gel. Gelim. Gede içeri. Bakar ne? Ben karım 10 milyona hal bakmazdı. Psikolojik durumunda bir tane problem varsa o da Sahal Baba evde. Onun buradaki işçilerdi. Buyur kese içeri. Gel. Bir tane normal lazım insan yok da burada. Lazım sizi burada bir tane normal insana ağırlı bir insan yok. Bakın ben hazırda vatandaş karnını gösterdi de. Burada adamın bedeni çürüyüp bir hissesi. Niye bunun pensiyası dayandı? Ben sağlamam sen. Ben sağlamam. Ben koynam ben verip ben atarsan. 50 defa burada olmuşum. Düzdür sen. Keçe içeri lazımı rehber şahsının görüşünü teşkil edeyim sizinle bağlı. Var burada heyl adam. Ben değerdin yoktu. Nerede? Ben değerdin yoktu. Ne diyorsan bak. Düz ister ya. Biraz sabır olunca. Biraz özü toptak dünya sabırlaşıp özü sahte öz zararlıyız. Keçe içeri kömeyle ya. Keçe. Sahte... Ben kimle görüşedim o adamla adım hadi. Nerede? Diğeri. Sen mi hadi? Kimle görüşedim? Keçe içeri, mevzu edeceğim, rehber şahsına sizinle görüşeceğim. Gel. Hasıyla da bir tek görürüm. Halim, çıkanda mevzu edeceksin. Yoldaşlarım müsaade verirsen çıkanda. Keçe içeri. Aracım, benzinle ben gelmişim bura gözümü yandıma. Sen haber, ben niye vatandaş benzinle bura gelmeliydi? Niye gelmeliydi? Bir de kulağız, benzin de buyura, keçe içeri. Keçe içeri. Ay yapmışız bura. Kaç yıldım keçe içeri? Özü tokta. Orada ne sen toktadın he? Ben normal insan olsam toktanam be. Keçe içeri kömeydi. Buyur. Ha, bir lira altı sen maaşı kestiler. Almadığın maaşı kestiler. Ne ararsın? Buyur keçe içeri. Yok senin özün maaşı. Nerede? Bir lira altı ay. Nerede? Sen de maaşı kestiler. Senin maaşı cevap verdi. Bir dakika ulan. Bir lira altı aydı bizim pensiyonumuz. Başka yerde de gelirim yok. Keçe içeri araştırıyor. Özü... Ha kimle nereye şimdi? Rehber çaksan görüşürüz. Keçe içeri. Benzin mi gitme oraya? Benzin mi gitme oraya? Ben de benzin mi buraya? Söylemek için benzinle gelmezse. Yok, gel içeri. Ben nasıl diyorum lan? Mellim, keçe içeri kaç yıl lan? Benzin verin. Hadi ne içeri götürdü bizimle? Ne olacak? Özün yandı. Niye yandı bana be? Ayıp der. Keçe içeri. Ayıp siz hadi. Keçe içeri kaç yıl. Ayıp siz hadi. Mellim, size diyelim ki bu rehber şahsına biletireceğim. Buyur keçe içeri, hayır. Bırak gelsin buraya herifine. Otak şerefinde olur, buyur hayır. Küçede gelin. Küçede gelin. Qeydedəki vətəndaş çəkiliş zamanı qəbul olunub, qəbuldan çıxdıqdan sonra isə kanalımıza bunları deyib. Çox sağ olun. Sizin kanala minnətdarımı bildirirəm. İl yarımdır mən oraya gedirdim, onların qəbuluna düşə bilmirdim. Sizin sayənizə düşdüm. İndi söz verdilər ki, Qaçı o düzəlmə istiqamətində iş görəcəklər. Yəni, görəcək çox sonra sizə minnətdarım, bütün kollektivinizə minnətdarımı bildirəm.